Salam əziz izləyicilər, riyaziyyat sevərlər, tələbələr. Bugün yenidə sizinlə görüşürük, maraqlı bir mövzuyla. Etibar nəzəriyyəsinin öyrənilməsində çoxluqların və birləşmələr nəzəriyyəsinin böyük rolu olduğundan mən sizə bu günləri çoxluqlar, birləşmələr nəzəriyyəsinin elementləri mövzusunu şərh edəcəm. Və həm tələbələr, həm şagirdlər, riyaziyyat sevərlər, hər kəs bu mövzuda ehtiyacı ola bilər. Ona görə də bu mövzu maraqlı mövzudur. Əvvəlcə çoxluqlar anlayışını, çoxluqlar mövzusunu şərh edək. Qeyd edim ki, çoxluq anlayışı riyaziyyatın ilk anlayışlarından olduğundan ona tərif verilmir, təsvir edilir. Məsələn, ulduzlar çoxluğu, binalar çoxluğu, ağaclar çoxluğu və s. Və çoxluqlar böyük hərflərlə A, B, C və s. hərflərlə işarə olunur. Və simbolik olaraq çoxluğu göstərən simvol belə bir orta mötərizə işarəsidir. Yəni, çoxluqlar bu hərflərlə, bu simvolun köməyi ilə göstərilir. Məsələn, bir rəqəmli natural ədədlər çoxluğu. Bir rəqəmli natural ədədlər çoxluğu. Göstərilir bu şəkildə. Çoxluğu təşkil edən obyektlərə onun elementləri və ya ünsürləri deyilir. Tutaq ki, A elementi daxildir A çoxluğuna, işarə olunur belə. B elementi daxil deyil, işarə olunur A çoxluğuna belə və ya B daxil deyil A çoxluğuna. Deməli, daxil deyil, iki cürə işarə olunur. Çoxluq çoxluğa daxil olması, məsələn, B çoxluğu A çoxluğuna daxildir, işarə olunur belə. B çoxluğu A çoxluğuna daxil deyil, işarə olunur bu cürə. Heç bir elementi olmayan çoxluğa boş çoxluq deyilir. A çoxluğunun hər bir elementi, B çoxluğunun da elementi olarsa, onda A çoxluğuna, B çoxluğun A çoxluğu deyilir və belə işarə olunur. A daxildir, B. Qeyd edək ki, hər bir çoxluq öz-özünün A çoxluğudur və boş çoxluqda hər bir çoxluğun A çoxluğudur. Əgər A çoxluğu, B çoxluğunun A çoxluğu və B çoxluğu da A çoxluğunun A çoxluğu olarsa, bu halda A və B çoxluqlarına bərabər çoxluqlar deyilir və A bərabərdir, B kimi işarə olunur. Qeyd edək, sonlu sayda elementlərdən düzəldilmiş çoxluğa sonlu çoxluq deyilir. Məsələn, rəqəmlər çoxluğu 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmlər sonlu çoxluqdur. Sonsuz sayda elementlərdən ibarət olan çoxluğa sonsuz çoxluq deyilir. Məsələn, natural ədədlər çoxluğu 1, 2, 3 və s. n və s. Gördüyünüz kimi sonsuz çoxluqdur. Bununla bərabər qeyd edilir ki, çoxluğun verilmək üsulları ilə təyin etmək, yəni çoxluq hansı üsullarla verilə bilər? Birinci, çoxluq elementlərini sadalama üsulu ilə verilə bilər. Məsələn, A çoxluğu A1, A2 və s. AN elementlərindən ibarətdir. İkinci, çoxluq verilə bilər elementlərinin xarakterik xassələrini göstərən vasitələrlə. Məsələn, belə deyək, B çoxluğu bərabərdir elə x-lərdən ibarətdir ki, x kvadrat plus 5x plus 4 bərabərdir 0. Yəni, burada artıq bu təliyin kökləri B çoxluğunun elementləri olacaq. Deməli, elementlərin xarakterik xassələrindən istifadə olunur. Çoxluğa bu iki şəkildə verilə bilər. Çoxluğun elementlərindən düzəldilən hər bir çoxluq, yəni elementlərin sayına görə bir-birinə fərqli və ya bərabər ola bilər.
Məsələn, ad çoxluğu dedik. Qeyd eləyək ki, fərz eləyək ki, bizə N çoxluğu verilib N elementli. N elementli M çoxu verilmiş. Ad çoxluqlarının sayı K bərabərdir 2 üstü N düsturu ilə təyin olunur. Yəni, N elementli çoxluğun ad çoxluqları sayı bu düsturla təyin olunur. Buna ait bir nümunə də yaza bilərik. Məsələn, belə bir nümunə yazıram. Ad çoxluqları sayı 16-ya bərabər olan çoxluğun neçə elementi var? Ad çoxluqları sayı 16-ya bərabər olan çoxluğun neçə elementi var? Göründüyü kimi, düstura görə yazır 2 üstü n bərabərdir 16-ya və buradan alınır ki, 2 üstü n bərabərdir 2 üstü 4-ə. N bərabərdir 4. Yəni, ad çoxluqları sayı 16-ya bərabər olan çoxluğun 4 elementi var. Bir maraqlı nümunələr göstərmək istəyirəm. Tutaq ki, Azərbaycanımızın, yəni Azərbaycanın şəhərləri çoxluğunu A ilə işarə etsək, Azərbaycanın şəhərləri çoxluğu. Azərbaycanın şəhərləri çoxluğunu A ilə işarə edək. Bakı, Gəncə, Şuşa A çoxluğuna daxil. Məsələn, Varşava, Kiyev A çoxluğuna daxil deyil. Yəni, çoxluqlar bilin ki, obyektlər müxtəlif ola bilər. Yəni, onun müxtəlifini, amma hamısı dedi ki, element və ya üsullər ifadə eləmək olar. İndi mən sizə şərh edəcəm ədədi çoxluqları, yəni elementlər ədədlərdən ibarət olan çoxluqlar haqqında danışacağım. Birinci, Natural ədədlər çoxluğu. Natural ədədlər çoxluğu. Q-rasional ədədlər çoxluğu. İ-irrasional ədədlər çoxluğu. R-həqiqə ədədlər çoxluğu. Sonra Z-kompleks ədədlər çoxluğu. Bunlar hamısı verilən çoxluqlar, ədədi çoxluqlardır. Əsas burada mən qeyd edəcəm ədədi çoxluqlara nümunə kimi qapalı çoxluq və Qapalı çoxluq və açıq çoxluqlar haqqında. AB parçası o deməkdir ki, elə x-lərdən ibarətdir ki, A kiçik bərabərdir x-dən, x kiçik bərabərdir B. Və bu parça qapalı, A parça qapalı. Ona deyilər qapalı çoxluq. Əgər AB intervalı verilərsə, bu o deməkdir ki, Elə x-lərdən ibarətdir. A kiçikdir x, x kiçikdir b. Məsələn, intervalı ədəd ox üzərində göstərsək, görərsiniz ki, A-nı da almır, B-ni də almır. Aşağı və yuxarı uclar açıqdır. Onda bu AB intervalı açıq çoxluqdur. Üçüncü, yarım interval. Tutaq ki, A ucunu almır, B ucunu alır. Onda Aşağı ucu açıq, yuxarı ucu qapalı olur. Belə bir çoxluq olur onda. A ucunu almır, B ucunu alır. Bak, belə bir çoxluq olur. Və bu yazılır belə. A, B bərabərdir. Elə x-lərdən ibarətdir ki, x, A kiçikdir x-dən, x kiçik bərabərdir B. Və s. ədədi çoxluqları da bu şəkildə göstərmək olar. Elementləri arasında qarşılıqlı bir qiymətli uyğunluq olan A və B çoxluqlarına eyni güclü və ya ekvivalent çoxluqlar deyilir və bu cürə işarə olunur. Deməli, A və B çoxluqları ekvivalent və ya eyni güclü. Məsələn, natural ədədlər çoxluğu 1, 2 və s. n və s. və Bir M çoxluğu tutaq ki, elementləri 1,
2'de 1 vesaire, 1 bölək n vesaire. Çoxluqları elementler arasında karşılıklı bir qiymət uyğunluğu var. Onda bunlar n güclü çoxluqlardır. Yəni n və m çoxluqları eyni güclüdür. Natural ədədlər çoxluğu ilə eyni güclü olan çoxluqlara hesabı çoxluqlar deyilir. Məsələn, rasional ədədlər çoxluğu natural ədədlər çoxluğu ilə eyni güclü çoxluqdur. Ümumiyyətlə, natural ədədlər çoxluğu ilə eyni güclü olan bütün çoxluqlara ekvivalent çoxluqlara eyni güclü çoxluqlar, hesabı çoxluqlar deyilir. Mən sizə göstərəcəm. Çoxluqlar üzərində əməllər. Çoxluqlar üzərində əməlləri əvvəlcə birləşmələri, kəsişmə və çoxluqların fərqini mən həndəsi təsvirlə göstərəcəm və sizə tam aydın olsun. Deməli belə, birinci, çoxluqların birləşməsi. A və B çoxluqlarının birləşməsi elə x-lərdən ibarətdir ki, x daxildir A və ya x daxildir B. Bu cürə təyin olunur. Birləşmə. Bunu gəlin göstərək. Hansı hallar ola bilər? Mən onların hamısını sizə göstərəcəm. Deməli, bu olsun birinci A çoxluğu, bu B çoxluğu. Və burada birləşmə bütün hər ikisinə daxil olan nöqtələr çoxluğundan ibarət olur. A birləşmə B olur bu şəkildə. Yəni, A birləşmə B göstərilir bu şəkildə. Burada A çoxluğu ilə B çoxluğunun birləşməsi, bu A çoxluğudur, olsun bu da B çoxluğu. Onda onların birləşməsi göstərilir, yenə də hər ikisinə daxil olan elementlərdən ibarət. Bu oldu A və B çoxluqlarının birləşməsi. Yazıram A və B çoxluqlarının birləşməsi. Burada A çoxluğu B çoxluğunun daxilində yerləşir, onda birləşmə tamamilə A çoxluğuna daxil olur və birləşmə göstərilir bu şəkildə. Yəni, burada olacaq A birləşmə B bərabərdir elə A-nın özünə. A-nın özünə. Çünki B ona daxildir. İndi göstərək ikinci çoxluqların kəsişməsini. A kəsişmə B bərabərdir elə x-lərdən ibarətdir ki, x daxildir A və x daxildir B. Fikir verin, burada birincidə birləşmə və ya bağlayıcısından ifadə edirdik. Burada və. Deməli, və o demək ki, eyni zamanda ikisinə də daxil olan elementlərdir. Onun həndəsi təsvirini verək. A çoxluğu, bu da olsun B çoxluğu və kəsişmə olur
Her ikisinə daxil olan bu hissə. A və B çoxluqlarının kəsişməsi. Of qoyuram A kəsişmə B. Bura şərh. Burada bu A çoxluğudur, bu B çoxluğudur. Göründüyü kimi ortaq hissə yoxdur. Onda A və B çoxluqlarının kəsişməsi bərabərdir boş çoxluq. Və burada bu A çoxluğu böyük çoxluğu götürək, B çoxluğu kiçik çoxluğu. Bunların kəsişməsi A kəsişmə B, ikisinin də ortaq hissəsi elə B çoxluğu olacaq və göstərilir bu şəkildə. Bu şəkildə göstərilir. Və üçüncü çoxluqların fərqi. A çoxluğu ilə B çoxluğunun fərqi elə x-lərdən ibarətdir ki, x daxildir A-ya, x daxil deyil B-yə. Həndəsi göstərək. Məsələ birincidə burada A çoxluğu ilə B çoxluğunun fərqi göstərdiyim istiriklər işlədir. Bu A çoxluğu, bu da B çoxluğu fərq göstərilir bu şəkildə. Sonra çoxluğu burada, bu da B çoxluğu. Burada birinci A çoxluğu, B çoxluğu. Göründüyü kimi bu çoxluqlar ortaq hissələri yoxdur. Deməli A çıxaq B burada göstərildi. Bax bu hissidir. Burada isə A çıxaq B. Burada da yazıram A çıxaq B bu hissədir. Göstərdi. A çıxaq B ancaq A-ya daxil olan elementlərdir. Yəni bu göstərilir bu şəkildə. Və adam B-ni çıxanda, A çoxluğu, daxildəki B çoxluğudur. Onda aradakı zonaq isə bu iki çoxluğun fərqi olacaq. Və belə bir bu zonaq, arada qalan bu hissə A və B çoxluqlarının fərqi adlanır. Bu hissə adlanır A və B çoxluqlarının fərqi. A və B çoxluqlarının fərqi göstərilir bu şey. Bu çoxluqların, belə deyim, həndəsi təsiri və müxtəlif formalarda olanda birləşmə necə təyin olunur, kəsişmə necə təyin olunur və çoxluqların fərqi necə təyin olunur, əyani olaraq bunu belə göstərdi. İndi mən sizə qeyd edəcəm burada birləşmənin, kəsişmənin və eyni zamanda çoxluqların fərqinin əsas xassələri. Qeyd edək ki, birinci, birləşmənin əsas xassələri. A birləşmə B bərabərdir, B birləşmə A. Yəni, yer dəyişmə xassəsinə malikdir. Yer dəyişmə xassəsinə malikdir. İkinci, A birləşmə B birləşməsi bərabərdir A birləşmə B birləşməsi və ya A birləşmə B birləşməsi. Buna deyilən qruplaşdırma qanunu, qruplaşdırma qanunu. Və üçüncü, A, B-yə daxildirsə, A, B-yə daxildirsə, onda bu iki çoxluğun birləşməsi, A birləşmə B, elə B-nin özünə bərabərdir. Dördüncü, A ilə A-nın birləşməsi, A-ya bərabərdir. A ilə boş çoxluğun birləşməsi, A-ya bərabərdir. Bu
əsas xassələri çoxluqların birləşimi. İndi deyəcəm kəsişmənin əsas xassələrini, bunlar birləşmənin əsas xassələri idi. Birləşmənin əsas xassələri. Və qeyd eləyək birləşmələr üçün birinci A kəsişmə B bərabərdir B kəsişmə A'ya. Bu da yer dəyişmə xassəsidir. İkinci A kəsişmə B bərabərdir B kəsişmə C bərabərdir. A kəsişmə B kəsişmə C və o da bərabərdir. A kəsişmə B kəsişmə C. Bu da yenə də qruplaşdırma qanunudur. Və üçüncü, fərz eləyək ki, indi A B-yə daxildir. A B-yə daxil olanda, onda bunlar arasında A B-nin içərisindədirsə, A kəsişmə B bərabərdir. A-nın özünü verəcək. Çünki A B-nin daxildir. Və dördüncü xassəni qeyd edək. A kəsişmə A yenə də buradakı birləşmədə olduğu kimi A-ya bərabərdir. A kəsişmə boş çoxluq bərabərdir. Boş çoxluğa. Qaldı üçüncü, buna dedik kəsişmənin əsas xassələri. Bir, A çıxaq B. Bu o demək ki, A çoxluğundan A ilə B-nin kəsişməsini çıxırsan, A çoxluğundan çıxırıq, A ilə B-nin kəsişməsi. Deməli, bu verir elə verilən çoxluğu. İkinci, A çıxaq B birləşməsi. Bu bərabərdir. A çıxaq B kəsişməyə çevrilib, o A kəsişmə, ya fərqsi. Üçüncü, A çıxaq B kəsişməsi bərabərdir. A çıxaq B birləşmə A çıxaq C. Və nəhayət dördüncü, A çıxaq B ilə birləşmə B çıxaq A. Bu bərabərdir. Buna deyirlər A cəm B simmetrik fərq. Simmetrik fərq. Burada iki çoxluğunu kəsişmə fərq hissələri götürülür, onun birləşməsi götürülür və bu adlanır, bu işarə simmetrik fərq. Bu da onların əsas xassələri, birləşmələrin əsas xassələri, kəsişmənin və iki çoxluğun fərqinin əsas xassələri. İndi mən sizə deyəcəm çoxluqların elementləri ilə bağlı məsələlər və elementlərin sayı ilə bağlı məsələlərdə hansı metodikadan istifadə edə məsələləri həll etmək daha maraqlı olur. Onları sizə göstərəcəm. A çoxluğuna daxil olmayan bütün elementlərdən ibarət çoxluğa A çoxluğun tamamlayıcı çoxluğu deyilir. Yəni, və A işlərinə işarə olur. A iştirik elə x-lərdən ibarət ki, x daxil deyil A'ya. Bütün bu elementlər çox onun tamamlayıcısı adlanır. Və ümumiyyətlə, belə birləşmələr məsələsində, çoxluqlar əgər, verilən çoxluqlar, hamısı bir çoxluğa daxildirsə, onda ona belə deyirlər. Verilən çoxluqları öz daxilində alan çoxluğa universal çoxluq deyilir. Məsələn, u çoxluğu, universal çoxluğu odur ki, məsələ həllində, ümumiyyətlə, verilən bütün çoxluqlar ona daxildirsə, indi mən onu həndəsi olaraq göstərəcəm və məsələ həllində necə istifadə olunduğunu göstərəcəm.
Nəzərə alaq ki, verilən çoxluqlar, iki dənə çoxluq verilib. Və bu çoxluqları belə bir çoxluq öz daxilinə alır. Bu şəkil vasitəsində mən sizə elementlərin sayı veriləndə, elementlərlə bağlı bu A çoxluğu burada necə istifadə olunduğunu izah edəcəm. Burada bu hissəyə X deyirəm, bu hissəyə Y deyirəm və X, Y, Z ətraf hissəyələrin sayına, elementlərin sayına T ilə işarə edirik. Bu çoxluq həmin dediyimiz universal çoxluqdur ki, hər bir çoxluğu öz daxilinə alır. Deməli, onda universal çoxluq göstərilir. Burdakı bütün ifadə olunan ədədlərin hamısının cəbinə x plus y plus z plus t. Məsələ əlində, bu tip məsələlər əlində burada hamısı xətti tənliklər sistemi ilə ifadə olunur. Misal və təsəlli eləmək olur. İndi mən nümunələr yazacağım. Və burada bu göstərilir. Əgər A çoxluğu budursa, A çoxluğunun elementlərinin sayı, buna deyək N, U, N, A işarə olunur. A çoxluğu, X plus Y, N, B işarə olunur. Y plus Z, N, A iştirik ifadə olunur. A-ya daxil olmayan tamamlayıcı çoxluq Z plus T və N, B iştirik bərabərdir. B-yə daxil olmayan X plus T, N, A iştirik, A iştirik bunun xarici nöqtəsi kəsişmə B iştirik. Bu bərabər. Deməli, A iştirik olacaq Z plus T, 5 deyik olacaq X plus T. Və bu kişinin ortağı olur T. Bu, belə ifadə olur. N, A birləşmə B bərabərdir. X plus Y plus Z. Və s. bu cür ifadə olur, sonra məsələ həllinə tətbiq olur. İndi mən sizə çoxluqlara aid məsələlər göstərəcəm. Bir neçə məsələ. Birinci məsələmiz olsun belə bir məsələ. A çoxluğu verilir, elə x-lərdən ibarətdir ki, x kub minus 4x kvadrat plus 3x bərabərdir 0-a. Deməli, verilən ifadə onu göstərir ki, çoxluq. Bu tənliyin köklərinin sayından ibarətdir. Tənliyi həll edirik, bərabərdir 0-a. Buradan çıxır ki, x-i çıxartdıq, x kvadrat minus 4x. Plus 3 bərabərdir 0-a, x1 bərabərdir 0, x kvadrat minus 4x plus 3-dən də alırıq ki, x2, 3, 1 kökümüz burada var deyə 2 üçünə işarə elədi. Olacaq 2 plus minus 4 çıxaq 3. Bu da bərabərdir 2 plus minus 1. x2 bərabərdir 1, x3 bərabərdir 3-ə. Deməli, tənliyin kökləri oldu 0, 3 kök oldu 0, 1, 3. Və tələb olunur, çoxluğun alt çoxluqları sayını tapır. Bayaq dedik, alt çoxluqlar sayı 2 üstü n-nə tapılırdı. K bərabər idi 2 üstü n. Bu düsturdan istifadə edirik. N bizdə 3-ə bərabərdir. N bərabərdir 3-ə. Yerinə yazırıq 2-nin kubu. Alt çoxluqları sayı 8-ə bərabərdir. Bu məsələnin həlli fikir olur. Və keçək, başqa bir məsələ həll edək. Şəkli çağlayacaq, bizə ola bilər lazım.
Belə bir ikinci belə bir məsələyə baxıram. Aç oğruğu verilir. 1, 2, 3 elementlərindən ibarətdir. A birləşmə B bərabərdir. 0, 1, 2, 0, 1, 2, 3, 4, 5, 6, 4, 5, 6 belə bir çoxluqdan ibarətdir. A çıxaq B isə bərabərdir. 2 və 3-dən ibarətdir. 2 və 3-dən ibarətdir. Tələb olunur 5 çoxluğunu tapın. Yəni 5 çoxluğu hansı elementlərdən ibarətdir? Baxıb görürəm, Euler Venn dairələrindən istifadə edə bilərəm. Yəni o şəkildən göstərə bilərik. Məsələ göstərək. Bu olsun A çoxluğu əyaniliyi üçün mən Euler Venn dairəsindən istifadə edəcəm. Venn dairələrindən istifadə edəcəm. Ona Euler Venn diagramları da deyirlər. Bu olsun A çoxluğu. Bax, fikir verək. Bu 5 çoxluğu. Bunların fərdi 2 ilə 3-dür. Deməli, bu hissədə aç qapı 2, 2 elementi var. 2, 1 də 3. A birləşmə B budur. Onda bunların A-da 1 də var. Onda bunların ortaq hissəsində burada kəsişməsi 1-dir. Yerdə qaldı 0. A çoxluğu çünki bu içindən ibarətdir. Diqqətlə baxın. 2, 3 ortaq deyil, ancaq 1 ortaqdır, göstərdim. Onda qalan hissədə olacaq 0, 4, 5, 6. Beləliklə, 5 çoxluq oldu. Birləşdirəndə də siz birləşməyə baxın, 0, 1, 2, 3, 4, 5, 6 olur. Bu bərabərdir 0-dan, 4-dən, 5-dən, 6-dan. İbarət belə bir çoxluğa. Bunu da həll elədik və üçüncü belə bir məsələyə baxıram. Biz ədədi çoxluqdan danışdıq, parçadan danışdıq. Bayaq onlara da bir misal göstərək. Kəsişmə mənfi 1-dən 11-ə qədər ucu alınır. Bunu tapın bu ifadə. Belə məsələlər həll edəndə mən məsləhət bilirəm. Həmişə ədəd oxundan istifadə eləmək daha məqsəd uyğundur. Ədəd oxunda birincinin həlli olacaq. Baxırıq. Mənfi 10 alır. 11 alır. Və oblast oldu. Bu parçadan ibarət. İkincinin həllinə baxıram. İkinci nə deməkdir? Mənfi 1-i alır. 11-i alır. Mənfi 1-i alır. Bu hissədən ibarətdir. Və 2 çoxluğun kəsişməsi o demək, ikisinin ortaq hissəsi. 11 burada alır, burada almır. Deməli, 11 bir olmayacaq. Yəni, mənfi 10, 11, kəsişmə, mənfi 1, 11, elə bərabər olacaq. Mənfi 1, 11 yarım intervalla. İndi birləşmələr nəzərəsini şərh edək. Birləşmələr nəzərəsinin elementləri. Müxtəlif əşyalardan ünsür element düzəldilmiş
ve birbirinden həmin əşyaların sırası, həmin əşyaların sırası ve müxtəlifliyi ilə fərqlənən qruplara birləşmələr deyilir. Birləşmələr nəzəriyyəsi bayaq dediğim kimi ehtimal nəzəriyyəsində çox geniş istifadə olunur. Və kombinatorika birləşmələr nəzəriyyəsindən bəhs eləyən bölmədə elə bir çox məsələlər var ki, onlar aşağıdakı iki qayda ilə həll olunur. İki qayda ilə həll olunur. Birinci qayda, buna vurma qaydası deyirlər. Vurma qaydası. Tutaq ki, A elementi, A obyekti deyək, A obyekti M üsulla seçilir. Seçilir. Belə seçimlə B obyekti M üsulla seçilir. Onda A və B obyektləri A və B obyektləri belə seçimlə M vur M üsulla seçilər. M vur M üsulla seçilər. Gəlin buna aid bir məsələ yazaq. Məsələ belədir. Birinci məsələ birləşmələrdə. 0, 1, 2, 3 rəqəmlərindən neçə? 4 rəqəmli ədəd düzəltmək olar. Neçə? 4 rəqəmli ədəd düzəltmək olar. Əvvəlcə fikir verin. Bizdə verilən rəqəmlər bunlardır. 4 rəqəmli ədəd düzəldiləndə əvvəldə 0 ola bilməz. Onda sıfırların iştirakı 3 dəfə olacaq. Deməli, buna uyğun 3. Bütün yerlərdə bir iştirak eləyə, 4 sayda iştirak eləyə bilər. Seçimlər burada da 4 sayda, hər bir yerdə iştirakı burada da 4. Və bunları bir-birinə bu qaydaya görə vururuq. Alıram, 3 vuraq 64, 192 üsula. Deməli, neçə 4 rəqəmlə də düzəltmək olar? 192 sayda. 4 rəqəmlə də düzəltmək olar. İkinci toplama qaydası. Toplama qaydası. Tutaq ki, A obyekti M üsulla seçilir. M üsulla seçilir. B obyekti M üsulla seçilir. Seçilir. Belə ki, birinci və ikinci üsullar, birinci və ikinci üsullar kəsişmirlər. Kəsişmirlər. Onda A və ya B obyekti M plus N üsulla seçilər. M plus N üsulla seçilər. Buna aid da bir məsələ yazaq. İkinci məsələ belə bir məsələyə baxırıq. Qabdakı 5 heyva və 6 nardan bir meyvəni neçə üsulla seçmək olar? Deməli, 5 heyva var qabda və 6 nar var. 5 heyva 6 nardan bir meyvəni neçə üsulla seçmək olar? Toplama qaydası tətbiq olunur. 5 üstə gəl 6, 11 eləyir. Deməli, 11 üsulla seçmək olar. Bu məsələnin həlli bu şəkildə olur. İndi mən faktorial anlayışını izah edəcəm. Sonra birləşmələr nəzəriyyəsinin elementlərini. Faktorial anlayışı. Birdən enə qədər natural ədədlərin hasilinə n faktorial deyilir və aşağıdakı kimi yazılır.
n faktöriyel istediğimiz kimi hırdalıya onu küçük ifadelerle vermek olar. N minus 2 mesela n minus 2 faktöriyel burak n minus 1 burak n. Qeyd eləyək ki, 1 faktorial 1'ə bərabərdir. 0 faktorial 1 qəbul edilib. Qəbul edilib. Və istənilən məsələ 7 faktorial nümunə yazılan bölək 5 faktorialı hesablayanda böyük faktorialı, kiçik faktorialla ifadə olunur. 5 faktorial vura 6 vura 7. 5 faktorial ixsar aparılır. 6 burak 7, 42'ye beraber olur. Yani faktorial hakkında bu anlayışları, ilk anlayışları bilmek lazımdır. Bize hesaplamalarda lazım olacak. İndi birleşmeler nəzəriyyəsinin esas elementleri. Dediğim gibi birleşmeler nəzəriyyəsinin 3 elementi var. Onlar aranjimandır, yani paylanma. Sonra permutasiyadır, yer dəyişmə. Və bir de kombinizondu birleşme. Evvelce biz izah şerh eləyək paylanmanı, yani aranjemanı. Birinci aranjeman. Aranjeman paylanma deməkdir, paylanma. Bu da her biri de iki hissedən ibarətdir. Birinci burada olur mesela təkrarlı paylanma, bir de təkrarsız. Təkrarlı yazıram, təkrarlı aranjemanda deyirlər. Təkrarlı aranjemanlar ve aranjemanlar. Təkrarlı aranjemanlar. N elementli çoxluğun K elementli alt çoxluqları N elementli çoxluğun K elementli təkrarlı aranjimanları adlanır və onların sayı düsturu ilə tapılır. Yerindəcə bir misal eləyə bilərik. Nümunə kimi bir misal buna göstərək. Yazıram nümunə məsələ. Belə bir məsələ yazırıq. Sıfır rəqəmi iştirak etməyə neçə üç rəqəmlə də düzəltmək olar. Sıfır rəqəmi iştirak eləmir. İştirak etmir. Neçə üç rəqəmli ədəd düzəltmək olar. Bilirik ki, riyaziyyatda 10 rəqəm var. Sıfır iştirak eləmir. Onda qaldı 9 rəqəm. 9 rəqəmli ədədlərdən 3 rəqəmli ədədlər düzəltmək üçün bu düstura görə aranjeman 9'dan 3 üstü xətrən çarı olur təkrarlı. Olacaq 9'un kubu 9 vurak 9 bərabərdir 729. Deməli 3 rəqəmli ədədlərin sayı 729'a bərabərdir. İkincisi olur təkrarsız aranjemanlar. Təkrarsız aranjemanlar. N elementli çoxluğun nizamlı qayda ilə seçilən K elementli alt çoxluqlarına N elementli çoxluğun K elementli təkrarsız aranjemanları deyilir. Və onların sayı aranjeman n-dən k bərabərdir n faktorial bölünsün n minus k faktorial düsturu ilə tapılır. Burada bir məsələ yazıram, nümunə. 20 nəfərlik qrupdan 20 nəfərlik qrupdan iclası aparmaq üçün bir sədr, bir katibi neçə üsulla seçmək olar? Aydındır ki, sədir, katib, bunlar vəzifə fərqi var, nizamlı seçim olmalıdır, deməli aranjemanın düsturu gedir. Onda yazıram, aranjeman 20'dən 2 bərabərdir 20 faktorial
20 çarp 2 faktoriyal, 20 faktoriyal bölünsün 18 faktoriyal. Bu da beraberdir. 20 faktoriyal hırdalıyorum, yazıram 18 faktoriyal. Vurak 19, vurak 20, 18 faktoriyal. İxtisarlarımızı aparırız, 19 vurak 20, bu da elədi 380, 2'de 19, 18, 380 üsulla seçmək olar. İndi mən sizə izah edəcəm. İkinci, birləşmələr nəzərəsinin ikinci əsas elementi permutasiyaları. İkinci adlanır permutasiya. Yer dəyişmə. Və burada əvvəlcə təkrarsızı deyəcəm. N elementləri N elementli çoxluğun elementlərindən nizamlı qayda ilə düzəldilmiş permutasiyaların sayı PN bərabərdir N faktorial düsturu ilə tapılır. Yəni, buna aid də bir məsələ yaza bilərik. Bu, təkrarsız. Permutasiya təkrarsız. Nizami Gəncəvinin nümunə, Nizami Gəncəvinin xəmsəsini, xəmsə, kitab rəfində neçə üsulla düzmək olar? Nizami bilirsiniz ki, ədəbiyyatdan məlumatınız var, xəmsə 5 iliş deməkdir. Deməli, onda 5 cildli bu kitab rəfində neçə üsulla düzmək, bu düsturla tapılır. Permutasiya 5 bərabərdir 5 faktorial. 1 vura, 2 vura, 3 vura, 4 vura, 5. 26, bu da oldu 120 üsulla kitab rəfində Nizami Gəncəvinin xəmsəsini düzmək olar. Və növbəti olacaq təkrarlı permutasiya. Bu birincisi idi. İkincisi təkrarlı permutasiya. Yəni təkrarlı yer dəyişmə. Belə deyək, N elementli çoxluğun təkrarlı permutasiyalarının sayı PN, N1, N2 və s. NK bərabərdir N faktorial bölünsün, N1 faktorial, N2 faktorial və s. NK faktorial düsturu ilə tapılır. Yəni, təkrarlı permutasiyaların sayı yazdığımız bu. Burada N bərabərdir. N1 plus N2 plus və s. NK bərabərliyi doğrudur. Buna da bir məsələ yazaq. Belə bir məsələ yazaq. Belə bir məsələ yazıram. Siləş buranı. Anada 2 alma nümunə yazıram. 2 alma 3 armud və 4 nar var. 4 nar var. O hər gün qızına 9 gün müddətində bir meyvəni neçə üsulla verə bilər? Deməli, anada olan 2 almanı, 3 armudu, 4 narı 9 gün müddətində, ki, meyvələri sayı 9-dur, 9 gün müddətində bir meyvəni neçə üsulla verə bilər?
Təkrarlı permütasiyanın tapılır. Deməli olacaq P9'dan olacaq bu. 2, 3, 4 bərabərdir. 9 faktorial bölünsün. 2 faktorial, 3 faktorial, 4 faktorial. Və belə bir ixtisar aparıram. 9 faktorial yazıram, 4 faktorial. 5 vuraq, 6 vuraq, 7, 8, 9. Burada olacaq 2 faktorial 2-dir, 3 faktorial 2 vur 3-dir, 4 faktorial qalır. İxtisar aparıram. 2 dəfə 3, 6 ixtisar getdi. 2 ilə 8 ixtisar getdi, 4. Qaldı 5 vur, 7 vur, 4 vur, 9. Bu da bərabərdir. 7 dəfə 9, 63. 5 dəfə 4, 20. 0, 2 dəfə 3, 6. 2 dəfə 6, 12. 1260 üsulla verə bilər. Bu məsələn də həlli bu cür olur. Və üçüncü, sonuncu birləşmənin, birləşmələrlə zərəsində üçüncü növ birləşmə kombinizon. Deməli, üçüncü adlanır kombinizon, kombinizon. Kombinizon birləşmə mənasındadır, birləşmə. Və bunun da iki növü, iki formada olur, təkrarlı və təkrarsız. Mən əvvəlcə təkrarsızı deyəcəm. Təkrarsızı deyəcəm. Təkrarsız, təkrarsız kombinizonlar. Yəni birləşmələr, təkrarsız. N elementli çoxluğun nizamsız qayda ilə seçilən K elementli alt çoxluqlarına N elementli çoxluğun K elementli kombinizonları deyilir və onların sayı aşağıdakı düsturla tapılır. Kombinizon N-dən K bərabərdir. N faktorial, K faktorial, N çıxar, K faktorial. Bu düsturla hesablanır. İndi mən də buna aid də bir məsələ yazaram. Yazıram nümunə. 20 nəfərlik qrupdan 2 nəfər növbətçini neçə üsulla seçmək olar? Fikir verin. Aranjimanda bir sədr idi, bir katib. Orada vəzifə fərqi var, üsul seçim. Burada 20 nəfərlik qrupdadır. 2 nəfər növbətçi funksiyaları edin. Onda burada kombinizonun düsturu gedir. Hesablamamız belədir. Kombinizon 20-dən 2 bərabərdir. 20 faktorial, 2 faktorial, 20 çıxaq, 2 faktorial. Bu da bərabərdir. 2 faktorial 2 verir, 18 faktorial. 20-ni yazıram, 18 faktorial, 19 bıraq 20. 18 faktorial ixtisar, 2 ilə 20 ixtisar. Bərabərdir 190 üsulla. 2 nəfər növbətçini 20 nəfər tələbə arasında seçmək olar. Və indi deyəcəm, təkrarlı kombinizonları, ikinci təkrarlı kombinizonlar, kombinizonlar, yəni təkrarlı birləşmələr. Bilə deyirik ki, N elementli çoxluğun K elementli təkrarlı kombinizonları aşağıdakı düsturla tapılır. Kombinizon N-dən K üstü xətt, təkrarlı olanda üstünə xətt çəkirik. Bu bərabərdir kombinizon N plus K minus 1-dən K-ya qədər və onun düsturu bu şəkildə hesablanır. Buna da aid məsələ eləsək yaxşı olar, bir məsələ yazaq. Belə bir nümunə yazıram. 9, 10 və 11-ci sinif şagirdlərindən 10 nəfəri neçə üsulla idman yarışına seçmək olar. Deməli, 3 sinif verilib. Bu 3 sinifdən 10 nəfəri neçə üsulla idman yarışına göndərmək olar.
Deməli olacaq kombinizon 3-dən 10 təkrarlı. Bu bərabərdir. Və buradakı sayıları toplasaq, yazır kombinizonla ifadəsi 3 + 10 çıxaq 1 kombinizon 10. Və belə bir ifadə alırım, çıxaq 1. Bu bərabərdir, kombinizon 12-dən 10 verir. Hesablayırıq, 12 faktorial, 10 faktorial, 12 çıxaq 10 faktorial, 12 çıxaq 10 faktorial, bu da bərabərdir. Bunu yazıram, 10 faktorial vuraq, 11 vuraq 12, 10 faktorial vuraq, burada qaldı, 2 faktorial da 2, 10 faktorial yıxsa gedir, 12 ilə 2 yıxsa gedir, burada qaldı 6, 11 vuraq 6, 66. 66 üsulla seçmək olar. Mən birləşmələr nəzərəsinin elementlərini də şərh elədim. İndi mən çalışacağım ki, ümumi hallara aid bir neçə əlavə məsələ həll edin tez birləşmələrə aid. Birinci məsələ, əlavə belə məsələlər yazılıb birləşmək. Kitabxanada oxucuya 10 təzə kitab, 10 təzə kitab və 4 jurnal təklif olundu. 4 jurnal təklif olundu. Oxucu 3 kitab və 2 jurnalı neçə üsulla neçə seçə bilər? Neçə üsulla seçə bilər? Diqqət! Bu məsələ kombinizonla həll olunur. 10 kitabdır, 4 jurnaldır. Kitab 300 seçilir. Kombinizon 10-dan 3 və jurnal 4-dür, 2-2 seçilir. Kombinizon 4-dən 2. Bu ifadəni hesablamaq lazım gəlir. 4 faktorial 3 faktorial, 7 faktorial, burada oldu 10 faktorial, 3 faktorial, 10 çıxaq, 3, 7 faktorial, 4 faktorial, 2 faktorial, 2 faktorial. Belə bir hesablama aparır. Burada olacaq 7 faktorialla 10 faktorial ixtisar getdi. Burada qaldı 8, 9, 10. Burada da 2, 3 faktorial 2 vuruşdu. 4 faktorialla 2 faktorial ixtisar getdi. 2 vur 3 qaldı. Bir də 2-nin 1-i. Deməli 2 3 4-dür. 2 3 4-ün 1 2-nin 1 7 1 qaldı. Burada da 2. Belə bir fayda aldıq. 2 2 6 6 8 dəfə 9 72 720 üsulla seçmək olar 4, 2, 8 dəfə 9, 72. Növbəti bir misalı da yazın, kifayətdir ikinci misal. Yazıram 0, 4, 6, 7, 9. Rəqəmlərindən istifadə etməklə rəqəmləri təkrarlanmayan neçə 3 rəqəmlə də düzəltmək olar. 3 rəqəmlə də düzəltmək olar neçə? Burada 5 rəqəm verilib və rəqəmlər təkrarlanmır, aranjemanla həll olunur. Aranjeman 5-dən 3 götürəndə əvvəldə sıfırlar da düşür. Amma əvvəldə sıfır olanda o 3 rəqəmli ədəd olmayacaq. Ona görə də 3 rəqəmli ədədləri çıxırır. Olacaq aranjeman 4-dən 2 çıxılır. Hansı ki, o sıfırlarla ifadəni verirdi. Sıfırlarla birlikdə budur, sıfırları verən budur, onu çıxırıq, geridə qalan verəcək cavab. 5 faktorial, 5 çıxaq 3 faktorial, çıxaq 4 faktorial, 4 çıxaq 2 faktorial. Bu da bərabərdir. 5 faktorial bölək 2, 4 faktorial çıxaq 4 faktorial bölək 2.
5 faktoriyalı ixtisar eləyəndə burada alındı. 3, 4, 5. 3, 4, 5 çıxılsın. 4 faktoriyalla 2 ixtisar getdi. Burada qaldı. 3 vuraq 4 bərabərdir. 60 çıxılsın 12. Bu da bərabərdir 48. Deməli, belə 3 rəqəmli ədədlərin sayı 48-ə bərabərdir. Gəl seçmək olar. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Bugünkü videomuz bununla da tamamlandı. Gələn yeni videolarda görüşənə qədər. Sağ olun.